Şəkildə meyoz bölünmənin hansı fazası göstərilib? Şəkildə qütüblərə bir xromatidli xromosomlar çəkilir. Ümumiyyətlə, qütüblərə xromosomların çəkilməyə başlaması, yəni xromosomların qütüblərə doğru hərəkəti anafaza mərhələsində baş verirdi. Və əgər bir xromatidli xromosom çəkilirsə, deməli belə çıxır ki, ikinci anafaza mərhələsidir. Çünki birinci anafaza mərhələsində iki xromatidli xromosomlar qütüblərə doğru çəkilirdi. Ona görə sualımızın düzgün cavabı C variantıdır.